Hürmetli detektivler. Təbii ki, siz deyəcəksiniz, siz danışacaqsınız, amma auditoriyamız nə edəcək biz bilmirik. Auditoriya kimi növbəti mərhələyə deyil, maskasının açılmasına səs verəcək bilmirik. Amma kimi istəyərdiniz Murad ki, o ay, növbəti, dostlar, yəni finala gitsin. Buyurun. Çox təəssüf ki, bunu heç yerə yazmamışam. Heç kim inciməsin, amma ilk efirlərdən sonra mənim ağlımda qızıl üçlük var idi. Və bu alov cırtdan canavar idi. Bu dəqiqə çox xoşbəxtəm ki, onlar hal-hazırda finaldadırlar. Nar və Qorilla öz koloritlərini, öz enerjilərini, öz gözəlliklərini bu səhnəyə və tamaşaçılara bəxş edən personajlar oldu. İcazə varsa əgər, mən bu məqamda auditoriyaya heç bir fikir söyləmiyim. Çünki bilirsiniz, Qorilla dinamikdir, enerjilidir, rəngarəngdir. Nar isə koloritlidir, nəvazişlidir, incədir, zərifdir. Onlar çox fərqlidirlər, ağa. Ona görə də mən bu işi tamamilə auditoriyaya həvalə edirəm. Məndən heç bir istiqamət almasınlar. Nigar, siz nə düşünürsünüz? Kimi maskası açılsın? Əvvəldən də ikisi də maraqlıdır. Amma əvvəldən deyirəm ki, mənim ən sevdiyim Qorilladır. Qorilla deyirsiniz. Yəni, finala geçsin Qorilla. Bəli, finala. Faiq Ağayev. Əlinizi qoyun ürəyinizin üstünə. Kim sizə daha xoşdur? Kim sizi daha çox əyləndirdi bu uzun marafon ərzində? Kim sizə bir artist kimi o qədər əzizdir ki, siz onu saxlamaq istəyirsiniz? Ona da səs verin. Kamilə Babayeva. Mən bugün çox istəyərdim ki, bizi bu həftələr ərzində çaşqınlığa salan narın o gül cəmalını görün. Mənim, yəni, belə... Narı maskasının açılmasını istəyirsiniz. Əgər bir tamaşaçı olsaydım, deyərdim, ay, necə bilmək istəyirəm. Görürsən, kimdir o maskanın arxasında? Təşəkkürlər, hörmətli Coşqun. Ən əsası oldu ki, gözəl şov bizə bəxş elədiniz. Qoy tamaşaçı seçsin. Təşəkkürlər. Nigar xanım və Kamilə xanım. İkisi rəy bildirdi, amma digərləri isə, bəylər isə dedilər ki, biz rəy bildirməliyik, auditoriya qərar versin. Yarın finalda kimin maskası açılacaq, narın yoxsa Qorillanın? Hər halda buna siz qərar verəcəksiniz, hörmətli auditoriya. Və hal-hazırda son səs verməyə keçid alırıq. Yarın finalda bir maskanın maskası açılacaq və biz o məşhuru tanıyacaq. Əgər siz narın maskasının açılmasını istəyirsinizsə, A düyməsini sıxacaqsınız. Siz Qorillanın maskasının açılmasını istəyirsinizsə, B düyməsini sıxacaqsınız. Səs vermə, başlasın! Yarım finaldayım. Bu qədər həftələr bizi təəccübləndir, bizi heyrətləndir, coşdur və yarım finalda biz iki maskadan birinin maskasını açacaq. Və bu çox xoş bir anda yeri gəlmişkən. Amma digər tərəfdən isə biz axı doğmalaşdıq sanki, darıxacaq. Stop, səs vermə dayansın. Bu andan etibarən səs vermirik və hal-hazırda səslər hesablanır və maraqlıdır ki, bugün hansı maska maskasını açacaq? Bugün bir maska maskasını açacaq, digər isə finala gedəcək. Növbəti həftə finalda onunla görüşəcəyik. Amma kim? Həftələrdir detektivləri, tamaşaçıları intizarda qoyan kimdir? Maraqlıdır. Hansı maska? Qorilla yoxsa nar? Kim maskanı çıxaracaq? Kim olacaq? Biz hal-hazırda səs vermənin nəticələrini gözləyirik. Hər ikisi bizim üçün həqiqətən doğmadılar. Həqiqətən doğmadılar. Hörmətli Qorilla, təşəkkürlər. Minnətdarıq sizə. Dərin təşəkkürlər. Hörmətli Nar, sizə də minnətdarıq. Qorilla, siz finala gedirsiniz. Nar, biz isə bugün sizi maskasız görəcəyik. Qorilla, finala!